Kürt, Talış, Yeraz, Qarabağlı, bir de Bakılı balık tuturlar. Şərikli. Kuruçoka düşür kızıl balık. Kızıl balık deyir ki, her bir üzüm bir arzusunu yerine getireyim. Mən bırakın denize çıkım gelin. Kürt deyir ki, mənim arzum odur ki, bir böyük Kürdistan yaransın. Mən de gedim orada yaşayayım, istirahat edeyim. İstirahat edeyim. Yeraz deyir ki, Yerevanı qaytarın. Mən de gedim orada yaşayayım, istirahat edeyim. Qarabağlı deyir, Qarabağ qaytarın. Mən gedim orada yaşayayım, istirahat edeyim. Balıq gör, Bakıdan səs-səmir çıxmır, deyir. Bəs sən nə istəyirsən? Deyir, atam qardaşım. Mən heç nə istəmirəm. Elə tək ki, bunlar çıxıb geçsin, mən elə Bakıda istirahat edeyim.